qayta cihazlab qoysunuz. Belgilengen tertibde yol hareketi hafifliki başkanmasına barıb röyxatda ötkəzişiniz gerekirdi. Avtotransport vasitəsinin röyxatda ötkəzilgənliyi doğrusunda güvahnama bu. Üçlü güvahnamanı belgilengen tertibde, yani gaz maslaması onlatıp qoysunuz ki, qayta cihazlab. Yol hareketi hafifliki başkanmasına barıb durup, yengilab alışınız gerekirdi. Qayta cihazlanqalıqı boyunca hüccetle bilen. Tapşırıb. Sizə nisbətən belgələngən tərtibdə məmur bəyannama rəsmiləşdiriləcək. Transport vasitəsi vaxtincəlik cərimə meydana qoyduruladı. Bundakı etibarlı olun. Yol hərəkət qaydalarına əməl qılın. Yol patrul xidməti inspektoru dövlət rəqəm bilgisi hərəkətlərinin qeydiyyatınız üçün toxtatıb tutdu. Hüccətləri sonra tutmuş, hüccət həm təqdim qılın mindirsiniz. Şəxsiniz təsdiqləyici hüccət var mı yanınızda? Heç qandayı hüccətiniz yox, ayın. Sizə şəxsinizlə elektron tərtibdə anıqlıq girtəmiz, belgələngən tərtibdə məmuri bəyannama rəsmiləşdirilədi. Yəni, məmuri bəyannama rəsmiləşdirilib, avtotransport vasitəsi vaxtinçəlik uşaq duruşu üçün cərimə meydanına götürülədi. Hüccətsiz avtotransport vasitəsini başqaşı mümkün əməz ki? İmində öz bir anıma, ikinizdə iki anıma. Haydaçılarımıza düşündürücü işlərlə alıb var durmuş, reyd tədbirlərini ötkəzib durmuş, siz BMAL hüccətsiz avtomaşina başqarıb gəldirsiniz. Hürmetli Aydavcı, siz şahsınızda elektron tərtibdə anıqlıq girtilədi. Transport vasitəniz vaxtinçəlik cərimə meydanına qoydurulalım. Bundan ki, etibarlı olun.